Bir müddət əvvəl müğənninin Nora Suri tanımadığı şəxs tərəfindən izlənildiyini açıqlayıb. Bu barədə ifaçı Azad Azərbaycan televiziyasında yayımlanan İncə səhər verilişində danışıb. Xarici müğənnilər və tanınmışlar bir mahnını çıxarmazdan əvvəl belə bir promo videolar çəkib, sosial şəbəkə hesabında paylaşırlar. Düşündüm ki, bunu peşəkar səviyyədə çəksəm, bizimkilər tutacaq. Ona görə də qərar verdim ki, telefonun kamerasına çəkim. Bunu biz etdik və bir də baxdım ki, bu videonu bütün saytlar yayımlayıb və bu barədə də xəbər yazıblardı. Nura məsələyə aydınlıq gətirib. Qeyd edir ki, ifaçı ötən həftə videolar yayaraq tanımadığı şəxsin onu təqib etdiyini vurğulayıb. Muğənninin Nazənin Salayeva rəngarəng səhər verilişində qonaq olub, ifaçı efirdən sənətçilərə səslenib. O, sənətçilərin verilişlərə az çıxmalarından güləyib. Sənətçilərimizə səslənirəm, meydanı vermisiz. Aparıcılarda günah görmürəm. Sənətçilərimiz efirə çıxsınlar. Bizim səhnəmiz, efirlərimiz, verilişlərimiz belə olmamalıdır. Dəyərli sənətçilərimiz var. Siz kənara şəkil dikcə meydanı bilirsiz kimlərə verirsiniz. Demək istəmirəm. Həm xalq, həm əməkdar artistləri, həm də fəxr adı olmayan böyük sənəti və səhnə mədəniyyəti olan xanəndələrimiz, müğənnilərimiz. Sizdən çox xahiş edirəm ki, efirə çıxın. Belə getsə hər şey itəcək. Amma biz bu deyil, yaxın. Çəkilməyin kənara. Efirə çıxın deyə Nazənin vurğulayıb